95-ci ildə bu məhəlləni almışam. Səfərov sahibin devrində almışam. Bu evi atam sağ ildə tikib. Atam rəhmətə gedəndən sonra imkanım oldu tikməyə. Özüm bir salim məktəbdə xadimə işləyirəm. O xadimlik pulunla gücünlə bir dənə yetim saxlamışam. Bir yetim oğlum var idi. Onu saxlamışam. Sonra mənim yolum bu otoydan idi. Belə. Burada da peşə məktəbinin kanalizasiyası var. Bu qonşular gəldi bunları alandan sonra. Dedilər, sən yolun buradan var, kəsməyəcək. Sonra evlərini tikəndən sonra mənə dedilər, buradan yol yoxdur. İcranın qəbuluna getdim. İcranın qəbuluna gedəndə gəldi, aldı, alandan sonra dedi, yolun gedir, yolu kəsməyəcək. Sonra mənə dedilər ki, yox, sənin yolun buradan yoxdur. Mən də İbrahim müəllimin qəbuluna getdim. İbrahim müəllimin özü gəldi. İcra başçısı İbrahim müəllim. İcra başçısı İbrahim müəllimin özü gəldi. Vidadi müəllim gəldi, Vüsal müəllim gəldi, Zülfqar müəllim gəldi. İbrahim müəllim özü bura gəldi mi? Vəziyyətinə tanış oldu mu? Gəldi, bax, o toyda o yola baxdılar, ölüşdülər, pişdilər. Oradan mənə 4 metrə dedilər, yol var. 4 metrə dedilər, yol var. Sonra dedilər, yoxdur burada. Mən də dedim ki, hardan olsa mənə yol verin. Mənə dedilər, gəlib verəcək. Uje bir ildir, mən gözləyirəm. Siz İbrahim müəllim bura gələndən neçə müddət keçib üstündən? Uje hardasa bir 8 aydır keçib. Asa olun. 8 aydır keçib, mənə dedilər, məhsul var, kartof əkirsiz. Gəlib o dərədən düzəldəcək. Sonra da kartof götürüldü, yenə getdim, dəfələrinə qəbuluna getdim. Dedilər, gəlib düzəldəcək. Hələ ki, ondan bura heç kim gəlmir, heç kim baxmır. Yəni, övbəti dəfə qəbula gedəndə nə dedi? Onda da nümayəndələrinə tapşırdı ki, bunun yolunu verin. Da yolunu kəsməyin. Bax, bu qonşulara da dedi ki, neçə ki bunun yolu açılmıyır. Bu yolu kəsməyin. İndi hər ikisi o deyə kəsiblər. Mənim getməyə imkan yerim yoxdur. Bir dənə maşın qapıma gəlməyə yoxdur. Mənə qonşu düzdür, deyir qapı ilə ged. Mən necə onun qapısından gedim gəlim. Aydındır. Əvvəlcə bu trasi yolun qırağında bir qapı qoymuşdular. Onu da bağladılar. Mənə dedilər, yol qırağından qapı olmaz. Buradan işte. Buradan da işləyirəm, indi mənim imkan yoxdur. Gərəni deyirlər, bax oraya da deyirəm, durba salın. Deyirlər, vəsaiti çoxdur. Və mən necə işləməliyəm, harayla getməliyəm. Qənədim yoxdur ki, uçsam. Nə qarmalıyım? Yaxşı, buradan bunlar sizə piyada kimi yol verir. Məsələn, hansısa maşın, təcili yardım gəl. Yəni, qonşu deyir qapıdan keç, bir dənə balaca çığırdı, heç bir harava keçəsi yer yoxdur. Bax, odur, bax, damın böyründə dəmirə yırıblar, bir dənə harava keçəsi yoxdur. Qonşu deyir ki, bax, o qapı ilə mən havağa kimi keçməyəm. Məsələn, yük maşını gəldi işdə, yaxdı, xəstəxana maşını gəldi. Bir dənə yük maşını çağırırım, bir dənə xəstəxana maşını çağırırım, mənim qapıma gələsi yoxdur. Harava ilə gətirir, qalbını da etdirir. Yalnız Qarşısız adamım, dolu eləyə bilmirəm. Aydındır, icra hakimiyyətə də köməkliyə eləmişim. Getdim dəfələrlə də dedim, maddələr düzələcək, hələ keşinə də düzəlmir. Axırıncı dəfədə bu virus çıxmamış, getmişdim, dedilər, qəbul yoxdur. Virusa görə qəbul eləmir. Bu qonşunun qapısından keçirəm, ümumi maşın yolu var. Da çıxır, kras yoluna gedir. Bax, o yoldur. İndi oradan bəri yol yoxdur. Yəni, ora kimi yol verirsə, oradan onun... Oradan bəri yol yoxdur. Da tras yolu gəlir, maşın yolu gəlir. Mənə deyirlər, bax, bu dərənən işdir. Burada bir turba salsalar, yəni ona qədər qaylayam ki, oradan köprü kimi olsun, qapıma gəlsin. Onu deyirlər, yoxdur. Deyirlər, vəsait çox gedir. İndi ona mən nə qədər? Bunu icra hakimiyyəti deyir, elə mi? İcra hakimiyyəti demədi, onun nümayəndələridir. Hə, bu şəhər nümayəndələri, aydın. Zülfqar Məlumzad dedi ki, yəni bura vəsait çox gedir, bir dənə sənsən. Şəhər bələdiyyəsi Zülfqarı o, elə mi? Dedi, bir dənə sənsən, 5-6 qonşu olsa, hə, eləyərik. Bir dənə burada mənəm deyilən, mənə yol yoxdur ki.